Tədqiqatçılar ekstremal fırtınalarla bağlı xəbərdarlıq ediblər. Lentas xarici mətbuatı istinadən xəbər verir ki, meteoroloqların fikrincə, Meksikanın Akapulko şəhərində baş verən dağıdıcı 30 kasırğası da ekstremal fırtınaların əlamətidir. Proqnozlara görə, dünyanın müxtəlif yerlərində dəhşətli kasırğaların baş verəcəyi gözlənilir. Amerika Birləşmiş Ştatları Milli Kasırğa Mərkəzinin alimləri 30 kasırğasının güclənmə sürətinin misilsiz olduğunu qeyd ediblər. Bununla belə atmosfer prosesləri qeyri-xətti xarakter daşıyır və bu proqnozlarda əhəmiyyətli uyğunsuzluqlara səbəb ola bilər. Mütəxəssislərin fikrincə, gələcəkdə daha da dağıdıcı fırtınaların yaranmasının qarşısını almaq üçün iqlim proqnozları üçün modellərin fəaliyyətini təkmilləşdirilməsinə diqqət yetirmək lazımdır.